Bu gün tarixi bir gündür. Bu gün azadlık meydanında zəfər paradı keçirilir. Mən çox şadam ki, bu paradda mənim dəvətimi qəbul edərək Türkiyə prezidenti əziz qardaşım Rəcəb Tayyip Erdoğan iştirak edir. İlk az xəbər verir ki, bunu Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev bugün vətən müharibəsində qələbəyə həsr olunmuş hərbi paradda çıxışı zamanı deyib. Eyni zamanda Türkiyədən gəlmiş böyük nümayəndə heyəti iştirak edir və Türk əskər və zabitləri iştirak edir. Bu, bir daha bizim birliyimizi, bizim dostluğumuzu, qardaşlığımızı göstərir. Prezident İlham Əliyev deyib.